Prezident İlham Əliyev dekabrın 11-də Gürcüstan parlamentinin sədri Şalva Papuaşvilinin başçılığı etdiyi nümayəndə heyətini qəbul edib. Prezident İlham Əliyev Bakının Qaradağ rayonunda avtomobil yolunun əsaslı təmiri ilə bağlı sərəncam imzalayıb. Sərəncam əsasən bu məqsədlə dövlət büdcəsində investisiya xərcləri üçün nəzərdə tutulan məbləğin 400 min manatı avtomobil yolları dövlət agentliyinə ayrılıb. Dövlət başçısının digər sərəncamı ilə 5000 nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən Masallı, Yardımlı, Sırıq, Əfçədula, Horavar, Əngövul, Zəngələ, Vərov, Keçəlkəran avtomobil yolunun əsaslı təmirinə ilkin olaraq 1 milyon 700 min manat ayrılıb. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev Ulu Öndər Heydər Əliyevlə bağlı rəsmi sosial şəbəkə hesablarında foto paylaşıb. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Ulu Öndər Heydər Əliyevin anım günü ilə əlaqədar paylaşım edib. Paylaşımda deyilir, Heydər Əliyev, xatırlayırıq, sevirik, hörmətlə anırıq. Ümumilli lider Heydər Əliyevin hüquqi islahatları çərçivəsində konstitusion rejim, hüquq sistemi, effektiv məhkəmə hakimiyyətinin yaradılması hüquq elminin inkişafında dönüş nöqtəsi olub. Baş prokurorluqda keçirilən anım mərasimində bu barədə danışılıb. Tədbirdə Heydər Əliyevin xalqımız və dövlətimiz qarşısında göstərdiyi misilsiz xidmətlərdən bəhs olunub. Vurğulanıb ki, müasir dövrdə prezident İlham Əliyevin rəhbərliyi ilə hüquqi islahatların uğurla həyata keçirilməsi iqtisadi və sosial inkişafa xüsusi töhfədir. Sonda liderin ürəyi sənədli filminin təqdimatı olub. Dekabrın 11-də Dubayda Azərbaycanın 2024-cü ildə COP29-a ev sahibliyi etməsi münasibətilə tədbir təşkil olunub. COP28 çərçivəsində fəaliyyət göstərən Azərbaycan pavilyonunda təşkil olunan tədbirdə prezidentin köməkçisi Anar Ələkbərov, Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva və digər ölkələrdən olan qonaqlar iştirak ediblər. Almaniya 2024-cü ildə Ukraynaya hərbi yardımı 2 qat artıracaq. Bu barədə RBC Ukrayna Almaniyanın Avropa məsələləri üzrə dövlət naziri Anna Lürmana istinadən məlumat yayıb. Almaniya gələn il Ukraynaya hərbi dəstəyi 2 dəfə artıraraq 4 milyard avrodan 8 milyard avroya çatdıracaq deyə nazir bildirib. O vurğulayıb ki, bu həftə Avropa İttifaqı və Ukrayna üçün üzvlük danışıqlarına başlamaq məsələsində həll edici həftədir. Anna Lürmana əlavə edib ki, Almaniyanın Ukraynanın Avropa inteqrasiyası ilə bağlı mövqeyi aydın. Onun sözlərinə görə Avropa İttifaqının 26 üzvü danışıqların başlanmasının tərəfdarıdır. İsveç hökuməti yaxın vaxtlarda Ukraynaya 134 milyon dollar həcmində yeni yardım paketini elan edəcək. Bu barədə İsveçin baş naziri Ulf Kristersson və beynəlxalq əməkdaşlıq naziri Johan Forssell mətbuat konfransında deyib. Bu, İndiyada İsveçin Ukraynaya iki tərəfli yardımı çərçivəsində təqdim etdiyi ən böyük dəstəkdir deyə Ulf Kristersson bildirib. Vəsaitin əsas hissəsi 86 milyon dollar Ukraynanın əsas infrastrukturunu, enerji, mənzil, səhiyyə və nəqliyyat sektorunu dəstəkləmək üçün Dünya Bankı tərəfindən yaradılan fonda köçürüləcək. Daha 28,7 milyon dollarsa Avropa Yenidən Qurma və İnkişaf Bankı tərəfindən təsis olunan Ətraf Mühit və Enerji Fonduna istiqamətləndiriləcək. Dünyada su mənbələri sürətlə azalır. Bu barədə Türkiyə Prezidenti Recep Tayyip Erdoğan ölkə üzrə 369 su obyektinin açılışı ilə bağlı keçirilən konfransda çıxışı zamanı deyib. O bildirib ki, bunun müxtəlif səbəbləri var. Əlbəttə, əhalinin artması da su qıtlığına təsir göstərir. Yağıntının miqdarında isə heç bir dəyişiklik olmur. İqlim dəyişikliyi ilə bağlı olaraq dünyada təbii fəlakətlərin də sayı artır. Fikir verirsinizsə, son vaxtlar yanğınların, zəlzələlərin, daşqınların sayı artıb deyə Erdoğan əlavə edib. Gələn yay Parisə Olimpiya oyunlarını izləməyə gələn ziyarətçilər böyük xərclərlə qarşılaşacaq. Dünyanın ən çox ziyarət edilən muzeyi olan Louvre-da 2024-cü ilin yanvarından giriş üçün ödənişin 17 avrodan 22 avroya dək artırılacağı barədə rəsmi bəyan edilib. Bu, 2017-ci ildən bəri qiymətlərlə bağlı ilk artımdır. Olimpiya oyunları zamanı Paris metrosuna biletlərin qiyməti təqribən 2 dəfə artacaq. Qeyd olunur ki, gələn yay Parisə üz tutacaq turistlər, otel qiymətlərinin kəskin artımı və turist apartamentlərinin kirayəsinə dair tədbirlərin sərtləşdirilməsi ilə yanaşı, yerləşdirməklə bağlı ciddi problemlərlə də qarşılaşacaqlar. Paris Turizm Bürosunun hesabatına əsasən otellərin qiyməti 2023-cü və 2024-cü il yay mövsümləri dövründə 300% artacaq. Rusiya hökuməti bərk buğdanın ixracına müvəqqəti qadağa tətbiq edir. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunur ki, qərar ərzaq təhlükəsizliyini təmin etmək məqsədi daşıyır və daxili bazarda bərk buğda məhsullarının qiymətləri ilə bağlı sabit vəziyyəti saxlamağa kömək ediləcək. Müvəqqəti məhdudiyyət 31 may 2024-cü il tarixinə qədər qüvvədə olacaq.
Bugün Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimalı var. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-7 dərəcə isti, gündüz 7-10 dərəcə isti olacaq. Bölgələrdə bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi rayonlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 6-10 dərəcə isti olacaq.